Daha 130 nəfər müharibə 50 və onlara bərabər tutulan şəxsə mini avtomobilləri təqdim olunub. Dövlətimizə minnətdaram. Yəni Allah eləsin, torpaqlarımız geri qayıtsın. Biz də bu maşınla gedək o torpaqlarımızda şaddanaq. Birinci qrup Qarabağ əlili Rövşən Abdullayev kimi bu hər bir Azərbaycanlının arzusudur. Rövşən Abdullayev Qarabağ döyüşlərində sağlamlığını itirib. Bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi onu da minik avtomobili ilə təmin edir. Avtomobillərin sahiblərinə təqdim olunması mərasimində Dövlət Sosial Müdafiə Fondunun direktoru Zakir Babayev sosial təminatın gücləndirilməsi istiqamətində görülən işlərdən danışdı. Bildirildi ki, 2014-2015-ci illərdə 1933 nəfər müharibə əlili və onlara bərabər tutulan şəxsə minik avtomobili verilib. İndiyə qədər 5750 nəfər bu qəbildən olan əlillərə deməli minik avtomobilləri verilmişdir. Bunlardan daha çox, bunlardan təqribən 34% son illər ərzində 2014-2015-ci illərdə təmin olunmuşdur. Bu dəfə 130 nəfər müharibə əlili və onlara bərabər tutulan şəxsə minik avtomobili təqdim olundu. Çox sağ olsun, razıyam. Ev də verilib, maşın da verilib, çox sağ olsunlar. Təşəkkür edirəm hamısına. Allahdan arzum budur ki, gün o gün olsun ki, Qarabağda da bizim bayrağımız asılsın, hamı sevilsin. Mən elə bilirəm ki, bütün yoldaşlarımıza da bu qayğıdan kənarda qalmayacaqlar. Hamı da, kim ki vətən uğrunda canlarını qoyub, hamı da bu maşından təmin olunacaq. Mənim aləm, mənim özüm çox şad oldum. Çox sağ olun, Allah köməyiniz olsun. Hörmətli prezidentimizə Allah can sağlığı versin, yenə də deyirəm. Gün o gün olsun ki, Qarabağ torpaqlarında bayraqlarımızı sancaq biz. Vətən borclarını yerinə yetirərkən yaralanan və sağlamlığını itirən, lakin döyüş yolu və vətənpərvərliyi ilə hər birimizə örnək olan şəxslərə bugün dövlət qayğısı və diqqəti göz önündədir. Bu diqqət və qayğıya layiq olan şəxslərin vətən sevgisidir.